Hörmətli həmvətənlərim, hörmətli soydaşlarım, mən Azərbaycanın Rusiyada səfiri olaraq sizə müraciət edirəm. Koronavirusla bağlı bütün dünyada vəziyyəti yaqın siz də yaxşı bilirsiniz. Vəziyyət gərgin olaraq qalır. Dövlətlərin əksəriyyəti öz sərhədlərini bağlayıblar. Azərbaycan hökuməti də məcburiyyət qarşısında bizim sərhədlərimizi bağlayıb. Elan olunduğu kimi, aprelin 20-sinə kimi ölkəmizə giriş qadağandır. Bunu ilə bağlı mən sizdən artıq dərəcədə xahiş edirəm ki, Rusiya-Azərbaycan sərhədinə gedməyəsiniz. Orada gözləmək üçün heç bir şərait yoxdur. Ora gedməyinə siz birinci növbədə özünüzə, Rusiya tərəfinə, Dağıstan hökumətinə, Azərbaycan tərəfinə çoxlu problemlər yaradırsınız. Və orada gözləməklə heç bir şey olmayacaq. Sərhəd nə bir xaişlə, nə bir təziqlə açılmayacaq. Və onu da deyə bilərəm ki, ayın 20-sindən sonra vəziyyətdən asılı olaraq sərhəd ya açılacaq, ya da hələ bir müddət bağlı qala bilər. Ona görə sizdən artıq dərəcədə xaiş edirəm. Ora gedməyin. Orada vəziyyət ağırlaşa bilər. Orada siz pis vəziyyətə düşə bilərsiniz. Orada xəstələnə bilərsiniz. Oradan sərhəddən özündən Dərbəndə kimi 65 kilometrdir. Maxaçqalaya kimi 185 kilometrdir. Orada biz sizə kömək də eləyə bilmərik. Ona görə mənim sözlərimi anlayışla qəbul edin. Bilirəm bu çətindir, amma təmkinli olmaq lazımdır. Bütün səbrinizi bir yumruğa yığıb gözləmək lazımdır. Ayrı çıxış yolu yoxdur. Və eyni zamanda sizdən xahiş edirəm ki, bizim səfirliklə əlaqə saxlayasınız, bizim qaynar xəttlərimizə zəng eləyəsiniz, özünüzü təqdim edəsiniz, e-mailə sənədlərimizi göndərəsiniz və biz bir siyahı tərtib edirik və imkan yaranan kimi, hansısa bir fürsət olan kimi bizim işçilərimiz sizinlə əlaqə yaradıb sizə bildirəcəklər ki, nə vaxt, nə zaman, hansı yoluna biz sizi ölkəmizə, vətənimizə göndərə biləcəyik. Sizə ən böyük neymət olan can sağlığı arzu edirəm. Diqqətinizə görə çox sağ olun.